Salam müəllimlər, hər vaxtınız xeyirli olsun. Bugün sizinlə mən Elmi müəllim Əsgərzadədir. Bugün sizlərlə faiz məsələləri ilə bağlı çox maraqlı suallara baxacağıq. Siz faizi 3 dərsə mükəmməl səviyyədə öyrənəcəksiniz. Bu sadəcə olaraq faiz birinci hissədir. Siz hal-hazırda faiz birinci hissəyə baxırsınız. Gəlin başlayaq. Faiz nədir? Mən sənə sual verəndə deyə bilərsən ki, ay Elmi müəllim, ədədin %1 hissəsinə faiz deyilir. Doğru qəbul edə bilərik. Problem deyil. Amma hər şey bu qayda üzərində alınmır. Faizin bir neçə qaydası var ki, bu qaydaları bilməklə siz faizlə bağlı istənilən sualı rahat şəkildə yaza bilərsiniz. Məsəl üçün, deyə bilərsiniz ki, ədədin canlı yanımıza zəş gəldi. Yox, sonra zablandıraq. Bölməyək dərsi. Məsəl üçün, deyə bilərsiniz ki, ay Elmi müəllim, var ədədin faizinin tapılması, bir də var faizə görə ədədin tapılması. Ədədin faizini necə tapırsan? Ədədin faizini tapmaq üçün ədədi faiz göstərən ədədə vurub 100-ə bölmək lazımdır. Məsələn, mən sizə sual versəm ki, 20 ədədinin %60'ını tap. Bir də sual verə bilərəm ki, 20% 60 olan ədədi tap. Bunlar ayrı-ayrı suallardır. Birincisi ədədin faizinin tapılmasıdır. İkincisi isə faizə görə ədədin tapılmasıdır. Məsələn, müəllim, birinci sualda deyirəm ki, 20 ədədinin 60%'ini tap. Bu ədədin faizinin tapılmasıdır. Ədədin faizini tapmaq üçün ədədi faiz göstərən ədədə vurub 100'ə bölməlisən. Yəni 20'ni 60'a vurub 100'ə böləcəksən. Cavab olacaq 12. İkinci sualda isə faizinə görə ədədi tapmaqdır. Faizinə görə ədədi necə tapacaqsan? Qayda olaraq istəyirsənsə, qaydanı belə deyim ki, faizə görə ədədi tapmaq üçün ədədi 100'ə vurub faiz göstərən ədədə bölmək lazımdır və ya tənasüblə yazmalıyım. 20% 60'dır da bu, sadəcə qeyd olunmuyor. 20% 60 olan ədəd soruşuram. Ədədi tap. Tənasüb yazıram. 20% 60'dır. Bəs yaxşı. 100% neçədir? X. Tənasüblə yazsanız 20 vurulsun X bərabərdir. 100 vurulsun 60. X bərabərdir 300. Deməli, birinci sual üçün cavab 12. İkinci sualımız üçün cavab 300'dür. Gəlin indi keçək digər suallarımıza, yəni bu dediyimiz qaydalara əsaslanan suallara başlayaq. %20% zərərlə 160 manata satılan məhsulu 30% xeyirlə neçə manata satmaq mümkündür? Müəllim, 20% zərər. Normalda maya dəyəri 100%'dir. 20% zərərdirsə, 100'dən 20 çıxacaqsan, bu olacaq 80%. 80%'i 160 manatdır. Səndən soruşuram ki, bu məhsul 30% xeyirlə neçəyə satılar? Yenə deyirəm, maya dəyərin 100% qəbul et. 30% xeyir deyirsə, nə edəcəksən? Afərin. 100'ün üzərinə 30 gələcəksən, 130%'i tapacaqsan. 130%'i neçədir? X. Tənasüblə yazsanız, 80 vurulsun X bərabərdir. 130 vurulsun 160. X bərabərdir müəllimlər neçəyə? 260'a. Bu sualımız üçün doğru cavab C variantıdır. Bax suala müəllim.
Davam edəcəm növbəti sualımızla. Buyur. Yenə bu sual nədir? Bu sual faizlə bağlı kifayət qədər maraqlı bir sualdır. Şəkər çuğundurundan 30% qənd alınır. 300 kilogram qənd üçün. Qəndin faizi vermişəm və səndən qəndi soruşuram. 300 kilogram qənd üçün neçə kilogram şəkər çuğunduru lazımdır? Bu faizinə görə ədədin tapılmasıdır. Şərtdə sənə deyirəm 30% qənd alınır. 30 faizi 300 kilogram qənd alınır. 300'dür. Bəs yaxşı, 100 faizi nə qədərdir x? Tənasüblə yazsanız 30 vurulsun x bərabərdir 100 vurulsun 300. X bərabərdir necə? X bərabərdir 1000 kilogram. Səndən soruşuram, neçə kilogram şəkər çuğunduru lazımdır? 1000 kilogram şəkər çuğunduru lazımdır ki, bunun 30% qədər, yəni 300 kilogram qənd alınsın. Bu sualımız üçün doğru cavab D variantıdır. Gəl davam edək. Yenə ədədin faizinin tapılması ilə bağlı kifayət qədər maraqlı bir sualdır. Şərtdə sənə verirəm, birinci ədəd 240'dır. İkinci ədəd birincinin 30%'idir. Üçüncü ədəd birinci və ikincinin fərqinin 50%'idir. Gəl yazaq. Bura yazıram birinci ədəd, ikinci ədəd, üçüncü ədəd. Birinci ədədimiz 240. İkinci ədəd birincinin 30%'idir. 240'ın 30%'i neçədir müəllimlər? 72'dir. İkinci ədədimiz 72'dir. Üçüncü ədəd isə birinci ədədlə ikincinin fərqinin, yəni 240'dan 72'ni çıxırsan, bunların fərqi nəyə bərabərdir? 158 edir səhv eləmirəmsə. 158. Hı. 168 doğru yazmışdıq. 168. İndi üçüncü ədəd birinci və ikincinin fərqinin, yəni 168'in 50%'idir. 168'in 50%'ini necə tapırsan? Ədədin faizini tapmaq üçün ədədi faiz göstərən ədədə vur, 100'ə böl. Bu bərabərdir 84. Bura üçüncü ədədə yazıram 84. Səndən soruşuram ki, bu ədədlərin cəmini tapın. Bu ədədlərin cəmini necə taparıq? Gəl hamısını toplayaq. Bunların hamısını toplasan 240, üzərinə gəl 72, üzərinə gəlinsin 84. Bunları toplasan 156, 396. Bu sual üçün bizim doğru cavab. Baxın müəllimlər suala. Davam edəcəm. Növbəti sualımız. Ata maaşının 18%'ni oğlunun kurs ödənişinə, 24%'ni universitetdə oxuyan qızına, 56%'ni borçlarına verir. Bax, sərgəl yazıram. Oğul, qız, borc, qalan. Müəllim, 18%'ni oğluna verir. 18%. 24%'ni qızına verir. Bura yazıram 24%. 56%'ni borçlarına verir. Bura yazıram 56%.
yerdə 24 manat pulu qalır. İndi qalan pulu faizlə ifadə eləsək neçə faizdir müəllimlər? Ümumi bunların cəmi 100 olmalıdır. 100-dən çıxarsan, oğla verdiyin faizi qızına və borcuna verdiklərini çıxarsan. Bunların fərqi nə edir ki? Deməli, bunun 2% pulu qalır. Qalan pulu 2%-dir. Şərtdə sənə deyirəm ki, atanın, rəngi dəyişək, atanın qızına verdiyi pulu, oğluna verdiyi puldan neçə manat çoxdur? Qızına verdiyi pul 24%, oğluna verdiyi pul 18%-dir. Neçə faiz çoxdur? 24-dən 18 çıxarsan, 6% çoxdur. Müəllim, bunun 24 manat pulu qalmışdı. Yəni, qalan pulu 2% 24-dür. Bəsit bir tənasüb yazacaqsan müəllim. 2%-i 24-dür. Bəs yaxşı, 6%-i nə qədərdir? Bilmirəm x. Tənasüblə yazsanız 2 vurulsun x bərabərdir. 6 vurulsun 24, x bərabərdir 72. Deməli, qızına verdiyi pul, oğluna verdiyi puldan 72 manat çoxdur. Hə, sən deyə bilərsən ki, ay elmin müəllim, mən belə tapmadım. Mən birinci atanın pulunu tapdım, sonra oğlun pulunu tapdım, sonra qızın pulunu tapdım, sonra on elədim, bunu elədim. Yaza bilərsən. O yolda doğru yoldur. Amma vaxtın çox gedər. Ən qısa yolu bu formada yazmağındır müəllim. Bax suala. Davam edəcəm müəllim növbəti sualımızla. Aha, kifayət qədər mükəmməl bir sualdır. Firuz pulunun əvvəlcə yarısı 2də 1 deməkdir müəllim. Sonra qalan pulun 40%-ni, sonra qalan pulun 3/2-sini xərclədi. 80 manat pulu qaldı. Firuzun cəmi neçə manat pul xərclədiyini tapın. İndi mənə qulaq asın. Bu sualı həm kəsir məsələsində keçmişsiniz. Bu isə kəsir məsələsində yox, faiz olaraq qarşınıza çıxıb. Yəni, diqqətlə fikir verirsən, bu sual necə sualdır? Qalan tipli sualdır. Kəsir məsələsində qalan tipli sualın ən asanından ta ki qəbula düşən tipinə qədər hər birinə baxmışıq sizlərlə. Suala bax. Firuzun pulu nə qədərdir? Mənim bilmirəm. Heç mən də bilmirəm. Gəl, Firuzun puluna bilmirəm x deyək. İzahın mükəmməlliyinə bax. Dinmə, qulaq as. Firuz pulunun əvvəlcə yarısını xərclədi. Yarısını xərclədi, deməli digər yarısı 2/1-in xərcləyibsə, digər 2/1-i qalıb. Vurulsun. Daha sonra qalan pulun 40%-ni xərcləyib. Normalda 100%-dir. 40%-ni xərcləyib. Nə qədər qalıb? 100-dən 40-ı gedibsə, 60%-i qalıb, afərin. Vurulsun %60. Vurulsun. Daha sonra qalan pulun 3/2-sini xərclədi. Məntiqlə düşün. Qalanın 3/2-sini xərclədi. Hansı hissəsi qaldı? 1-dən 3/2 çıxsan, 3/1-i qaldı. Şərtdə sənə deyirəm ki, 80 manat pulu qaldı. Və bununla da məsələ hazırdır. İxtisar aparsaq 0. 2-ni 3-ə vuranda 6 edir. Bu 6 ilə gedir. X vurulsun 10/1 bərabərdir 80. X bərabərdir 800. Elmi müəllim Y variantıdır. Tələsmə. Maksimum diqqətli olmalısan. Müəllimlərin böyük əksəriyyəti, nəinki müəllimlərin, yəni test işləyənlərin böyük əksəriyyəti sualın sonunu oxumadığına görə səhvə yol verir. Səhvə yol vermək istəmirsənsə diqqətli olmalısan. Gör səndən nə soruşuram? Firuzun cəmi neçə manat pul xərclədi? Yəni Firuzun cəmi neçə manat pul xərclədiyini tap. Ümumi 800 manat puldur. Bunun qırmızı ilə göstərim. 80 manat pulu qalıb. 800 manat ümumi pulu var idi.
80 manat pulu qalıbsa, 800-dən qalan pulun çıxsan, xərclədiyi pul 720-dir. D variantı 720 bu sual üçün bizim doğru cavabdır. Bax suala, buyur müəllim, qarşındadır. Davam edəcəm növbəti sualımızla. Aha, imtihana dəfələrlə istifadə olunmuş tipdə bir sualdır. Yenə qeyd edirəm, imtihanda faizlə bağlı dəfələrlə istifadə olunmuş bir sualdır. Soyuducunun qiyməti əvvəlcə 20% bahalaşdı. Daha sonra yeni qiymət 50% ucuzlaşdı. Və amma burada şərti verməmişəm deyəsən, eləmi müəllimlər? Bizdə dəqiqə gözləyim. Tutaq ki, biz bura əlavə burada yazılmayıb. Özümdən düzəldək. Tamam. Olsun. $360 manata satıldı. Soyuducunun son satış qiyməti maya dəyərindən neçə manat az oldu? Sual hazır. Gəl yazaq. Müəllim, müxtəlif yollarla yaza bilərsən. Mən necə yazacağam? Mikrofon işləyir mi? İşləyir. Soyuducunun qiymətini bilmirsən. Olsun X. Əvvəlcə 20% bahalaşdı. X vurulsun. 20% bahalaşdısa %120. Daha sonra yeni qiymət 50% ucuzlaşdı. Normalda %100 idi. 50% ucuzlaşdısa vuracaqsan %50'ye. Bu bərabərdir neçəyə? 360'a. Hesablama yaparsanız bu sıfırla bu sıfırlar gelir. 60 vurulsun X bərabərdir. 100 vurulsun 360. X bərabərdir 600. Deməli, soyuducunun qiyməti 600 manat. Amma mən səndən bunu soruşmuram, cavab C deyil. Sənə deyirəm ki, son satış qiyməti maya dəyərindən neçə manat az oldu? Maya dəyəri 600 manatdır, son satış qiyməti 360 manatdır. Neçə manat azdır? 240 cavab verir. Sən mənə sual verə bilərsən. Elmin müəllim, başqa yolu var mı? Əlbəttə var. Qulaq as. İkinci yol. Qiymətini qəbul edirəm 100x. Əvvəlcə 20% bahalaşdı. 100x'in üzərinə 100x'in %20'sini gəlirəm. Bu bərabərdir 120x. Daha sonra yeni qiymət 50% ucuzlaşdı. 120x'dən çıxacaqsan 120x'in 50%'ni hesablama yaparsan bu bərabərdir 60x. 360 manata satılır müəllim. Yəni sən bunu 360'a bərabər etsən, x'i tapacaqsan 6. Qiyməti 100x idi. X'in yerinə 6 yazsanız, 100 vurulsun 6, soyuducunun öz qiyməti 600 manatdır. Amma bunu soruşmuram. Deyirəm ki, maya dəyərindən neçə manat az oldu? 600'dən çıxacaqsan neçəni? Çıxacaqsan 360'ı, maya dəyərindən 240 manat az olub. İstər birinci yolla yaz, istər ikinci yolla yaz, fərqi yoxdur. Yenə eyni cavabı alacaqsan. Buyur müəllim, suala bax. Davam edəcəyim növbəti sualımıza. Bu hazır qaydadır. Dərs izahlarında dəfələrlə bu qaydanı sizlərə qeyd etmişəm müəllimlər. A ədədi B ədədinin 25%-idir. B ədədi A ədədinin neçə faizidir? Bunun hazır düsturu var. Yaz qayda dəftərinə. Bir ədəd digərinin n faizidirsə, digər ədəd bu ədədin 10.000 bölünsün n faizidir. Bu hazır qaydadır. Yəni A ədədi B-nin 25%-idir. B ədədi A-nın neçə faizidir deyirəmsə,
Düsturumuz 10.000 bölünsün n'dir. Yani 10.000 bölünsün 25. Cevap olacak 400. D variantı bu sualımız için bizim doğru cevap. Hazır qaydadır. Rahat bir qaydadır. Devam edək. %600 ədədi 2, 3, 5 ədədləri ilə mütənasib hissələrə bölünmüşdür. Alınmış ədədlərdən ən böyüyü bu ədədinin neçə faizidir? Müəllim, ən asan yolunu, ən mükəmməl yolunu deyirəm. Ədədə baxma. Burada 2, 3, 5 nisbətindədirsə 2K, 3K, 5K. Ümumi bunların cəmi 10K-dır. Şərtdə sənə deyirəm ki, bunların ən böyüyü 5K-dır. 5K ümuminin, yəni 10K-nın neçə faizidir? 5K-nı 10K-ya bölüb 100-ə vuracaqsan. Cavab olacaq neçə? 50%-dir. Bu qədər bəsit. C variantı doğru cavabdır. 600-ə baxma. Ən rahatı belə yaza bilərsən. Hə, sən mənə sual verə bilərsən ki, elmi müəllim, 600-dən istifadə edib yazmaq mümkündürmü? Bəli. Ondan istifadə edib də yaza bilərsən. Fərqi yoxdur. Yenə eyni cavabı alacaqsan. Gəl, digər suala keçid alaq. Məşhur suallardan biri. Malın qiyməti əvvəlcə 30% artdı, daha sonra 30% azaldı. Malın qiyməti necə dəyişdi? Böyük əksəriyyət müəllim düşünür ki, yəni böyük əksəriyyət izləyici düşünür ki, əvvəlcə 30% artıb, sonra 30% azalıb. Müəllim dəyişməyib də, gəl dəyini hələ uzatmayaq, tələsmə, qulaq as. Dəyişəcək. Yəni cavab Y variantı deyil, tələsmə. Malın qiyməti əvvəlcə 30% artdı. Malın qiymətini bilirsənmi? Qiyməti bilmirsən, qiyməti olsun 100x. Əvvəlcə, hətta 100x yox, heç x-siz yaz. Qiymət olsun 100. Əvvəlcə 30% artdı. 100-ün üzərinə 100-ün 30%-ni gəlirəm. Bu bərabərdir. Bu bərabərdir neçəyə müəllimlər? 130-a. Daha sonra yeni qiymət 130, 30% azaldı. 130-dan çıxacaqsan 130-un 30%-ni. Bu bərabərdir neçəyə müəllimlər? 91-ə. Əvvəlcə 100 idi, indi oldu 91. Nə qədər azaldı? Afərin! 100-dən çıxacaqsan 91-i, tapacaqsan ki 9% azaldı. Bu sualımız üçün 9% azaldı. Yəni B variantı bizim doğru cavabdır. Sən deyə bilərsən ki, elmi müəllim, başqa yolu varmı? Var. Necə yazarsan? Özüm hər yolu deyirəm ki, müəllimlər. Yəni biləsən. Biləsən ki, bu yol da var. İstifadə edə bilərsən bu yolu da. Malın qiyməti əvvəlcə 30% artdı. Normalda 100 idi, 30% artdısa %130 vurulsun. Daha sonra yeni qiymət 30% azaldı. Normalda %100'dür, 30% azaldısa oldu %70. Hesablama aparsanız bu sıfırlar gedir. Bu bərabərdir %91. Əvvəlcə %100 idi, indi %91 oldu. Nə oldu? Afərin! 100'dən 91'i çıxacaqsan, 9% azaldı. Doğru cavab istənilən halda B variantıdır. Gəl davam edək. Baxın. Mükəmməl bir yoldur müəllim. Mükəmməl ötəsi bir yoldur. Yenə 40% xeyirlə satılan köynəyin qiymətini əvvəlcə 30% endirim edib,
Daha sonra 70% artırdılar. Maya değerine göre malın qiyməti neçə faiz arttı? Müəllim, tutaq ki, maya değeri olsun 100 manat. 40% xeyirlə satılırsa, 100'ün üzerine gəlirəm 100'ün 40%'ini. Bu bərabərdir müəllimlər neçəyə? 140'a. Daha sonra 30% indirim olundu. 140'dan çıxacaqsan 140'ın 30%'ini. Bu bərabərdir müəllimlər neçəyə? 98'e. Daha sonra 70% artırıldı. Yani 98'in üzerine 98'in 70%'ini gələcəm. Hesablama aparsanız müəllimlər nə alacaqsan? Hesablama aparsan səhv eləmirəmsə 166,6 edir. Bunu yazdıq. Bax bu hissəyə müəllim. İndi əvvəl 100 idi. İndi 166,6 oldu. Nə qədər artdı müəllimlər? 166,6'dan 100'ü çıxsan, tapacaqsan ki 66,6% artıb. Doğru cavab A variantıdır. Bu birinci yoldur. Sən mənə deyə bilərsən ki, Elmi müəllim, başqa yolu varmı? Əlbəttə var. Bax ikinci yol. Müəllim, normalda 40% xeyirlə satılır. Yəni normalda %100 yox, %140. Daha sonra 30% indirim olundu. Yəni 30% azaldı. %100'dür. 30% azalıbsa 100'dən 30 çıxırsan qalır %70. Daha sonra 70% artırıldı. Normalda %100'dür. 70% artırılıbsa bu olacaq %170. Hesablama aparsanız bu sıfırla bu sıfırlar gedir. Bu sıfırla bu gedir. Burada qalır 1,7. 14'ü vuracaqsan 7'ye, vuracaqsan 1,7'ye. Bu bərabərdir. %166,6. Əvvəlcə %100 idi maya değeri. İndi %166,6'dır. Ne oldu müəllim? 166,6'dan 100'ü çıxacaqsan, bu bərabərdir 66,6% gəlir. İstənilən halda A variantı bizim doğru cavabdır. Bugün sizlərlə faiz birinci hissəyə baxdıq. Yenə qeyd edirəm, bu faizin əlifbasıydı. Siz faiz birinci hissənizdədiz. Sizinlə mən Elmi müəllim Əsgərzadə idi. Növbəti izahlarda görüşənə qədər bəyənməyi, paylaşmağı unutmayın. Hələlik müəllimlər, Allah amanında.